Hərbi prokurorluqda 2022-ci ilin birinci yarısına dair kollegiya iclası keçirilib. Hesabata əsasən 2021-ci ilin birinci yarısı ilə müqayisədə 2022-ci ilin müvafiq dövründə özünü öldürmə həddinə çatdırma cinayətləri 30%, silahla və ətrafdakıları üçün yüksək təhlükə törədən əşyalarla davranış qaydalarını pozma halları 88,9%, maşınları idarə etmə və istismar qaydalarını pozma halları 14,3%, odlu silah, döyüş sursatını, partlayıcı maddələr və qurğuları talama və ya hədə qorxu ilə tələb etmə halları 40% və xuliqanlıq cinayətləri 25% azalıb. Birinci və ikinci Qarabağ müharibələrində həlak olmuş şəxslərin şəxsiyyətinin müəyyən olunması və bununla əlaqədar zəruri tədbirlərin görülməsi istiqamətində işlər davam etdirilir. 44 günlük vətən müharibəsindən sonra hələ də itkin hesab olunan 6 hərbi qulluqçunun yerlərinin müəyyənləşdirilməsi üçün axtarış qrupları müntəzəm iş aparır. Hərbi prokurorluq orqanlarında xidməti fəaliyyətində yol verdikləri nöqsanlara görə 4 əməkdaş intizam məsuliyyətinə cəlb olunub. Daha sonra məruzə ətrafında çıxışlar dinlənilib.